Son həftələrdə etirazlar yenidən İran şəhərlərində yayıldıqca, müşahidəçilər tanış bir sualı verməyə başladılar. İslam Respublikası nəhayət dağılmağa yaxındırmı? Məqaləyə keçməmişdən əvvəl daha çox məlumat və yeniliklər üçün kanala abunə olmağınızı, videonu bəyənməyinizi və şərh bölümündə fikirlərinizi bizimlə bölüşməyinizi sizdən xahiş edirik. Qiymətlərin artması, milli valyutanın dəyərdən düşməsi, əmək tətilləri və ruhanilərin hakimiyyətinə açıq etirazlar elə bir narazılıq səviyyəsi yaradıb ki, bu əksər rejimləri sarsıda bilərdi. Lakin İranda kütləvi etirazların dəfələrlə baş verməsinə, o cümlədən son dalğaya baxmayaraq, onlar indiyədək siyasi qırılmaya çevrilməyib. Problem geniş miqyaslı müxalifətin olmaması deyil. Bu ay baş verən zoraki basqınlar minlərlə etirazçının öldürülməsi ilə nəticələnib. Rejimin dərin şəkildə qeyri-populyar olduğunu inkar etmək, Tehranda hakimiyyətin necə işlədiyini səhv anlamaqdır. Əsas məsələ İranlıların dəyişikliyi istəyib-istəməməsi deyil. Davamlı narazılığın niyə hələ də rejimi parçalamamasıdır? Və cavab budur ki, İslam Respublikası məhz belə qurulub. Bugün İslam Respublikası Ayətullah Əli Xameneyi və onun ailəsi ətrafında təşkil olunmuş teokratik təhlükəsizlik rejimi kimi fəaliyyət göstərir. Hakimiyyət konsentrik dairələr şəklində qurulub və mərkəzdə Xameneyi və onun yaxın ailə üzvləri dayanır. Hakimiyyət yüksək dərəcədə şəxsiləşdirilib və siyasi sağ qalma rəsmi institutlardan çox birbaşa ali rəhbərə və onun oğullarına yaxınlıqdan asılıdır. Xameneyinin liderliyi sərtlik, nizam və güclü şəxsi missiya hissi ilə xarakterizə olunur. O, özünü sadəcə siyasi lider deyil, İslam Respublikasını qorumaq üçün ilahi məsuliyyət daşıyan bir keşikçi kimi görür. Bu inancda böhran anlarında tərəddüdə və kompromisə çox az yer buraxılır. 1989-cu ildə ali rəhbər vəzifəsini tutduqdan sonra o, sistemi tədricən xalqın razılığından çox zorakılığa söykənən teokratik təhlükəsizlik dövlətinə çevirib. Yüksək dərəcədə institusionallaşmış və ideoloji baxımdan sədaqətli repressiv aparatına güvənən bu struktur, reallıqla ictimai rəyindən daha çox bugün İranda siyasi dəyişikliklərin sərhədlərini müəyyən edir. Bu, rejimin yaşamını danışıla bilən siyasi seçim deyil, müqəddəs vəzifə sayan bir liderin yanaşmasını əks etdirir. Bu mərkəzin dərhal ətrafında Beyti rəhdəri, yəni ali rəhbərin ofisi yerləşir. Bu, İslam Respublikasının ən güclü və eyni zamanda ən az görünən institutudur. Xameneyinin beyti faktiki olaraq rejimin real icra hakimiyyəti kimi fəaliyyət göstərir. Son 30 ildən bəri o, konstitusiyanı, parlamenti və prezidentliyin üzərində dayanan geniş və qeyri-şəffaf paralel dövlətə çevrilib. Minlərlə sədaqətli ruhani, təhlükəsizlik rəsmisi və ideoloji texnokratdan ibarət olan beyt, hərbi, kəşfiyyat, iqtisadi, məhkəmə və mədəni sahələrdə qərarlara qəbuluna təsir göstərir. Xameneyi şəxsiyyətsiz qaydalar və institusional nəzarət mexanizmləri ilə deyil, dövlətin müxtəlif sahələrinə yerləşdirilmiş etibarlı şəxslərlə idarə olunur. Beyt həm də Xameneyinin ailəsinin, xüsusilə oğullarının təsir göstərdiyi əsas kanaldır və onu həm institusional, həm də ailəvi hakimiyyət mərkəzinə çevirir. Beyt sadəcə Xameneyinin hakimiyyətinin davamı deyil, hökmranlığının davam etməsinə, zərbələri udmasına və daim görünmədən işləməsinə imkan verən əsas mexanizmdir. Bu mərkəzin ətrafında rejimə dini legitimlik verən geniş ruhani şəbəkə var. Mədrəsələr, cimə namazı imamları, vilayət nümayəndələri və rejimə bağlı yüksək ruhanilər vasitəsilə Xameneyinin hakimiyyəti ilahi iradə kimi təqdim olunur. O, sadəcə siyasi lider deyil, gizli imamın nümayəndəsi kimi göstərilir. Bu teoloji çərçivə itayəti dini vəzifəyə çevirir və repressiyanı siyasi seçim yox, əxlaqi zərurət kimi qələmə verir. Mütəxəssislər Şurası və Qəyyumluq Şurası kimi ruhani institutlar bu müqəddəs legitimliyi gücləndirir və eyni zamanda dini mühitin içindəki müxalifəti də ciddi nəzarətdə saxlayır. Bu məntiq təhlükəsizlik aparatında yer alan yüksək rütbəli ruhanilər tərəfindən açıq şəkildə ifadə olunur. Məsələn, Silahlı Qüvvələrin İdeoloji Siyasi Bürosuna rəhbərlik edən Hüccətülislam Əli Səidi bildirib ki, İslam hökumətini qorumaq minlərlə insanın öldürülməsini əsaslandıra bilər
və İslam dövlətinin təhlükəsizliyi bütün digər vəzifələrdən üstündür. Bu çərçivədə ruhani qurumlar etirazçıları muharib, yəni Allaha düşman adlandırmaqda da əsas rol oynayıblar. Bu dini baxımdan repressiyanı müqəddəsləşdirir və müxaliflərə qarşı ekstrem zorakılığı legitimləşdirir. Məhz bu kateqoriyalaşdırma ictimai rəyindən daha çox bugün İranda inqilabi dəyişikliklərin sərhədlərini müəyyən edir. Ruhani təbəqədən kənarda isə İslam İnqilabı Keşikçiləri Korpusu, Sepah və ümumi təhlükəsizlik aparatı dayanır. İslam Respublikasını qorumaq üçün yaradılmış Sepahın əsas missiyası 1979-cu ildən bəri rejimin müdafiəsidir. Çevrilişlərdən qarşını almaq, narazılığı boğmaq və ali rəhbəri qorumaq. Zamanla o hərbi funksiyalardan kənara çıxıb, kəşfiyyat, xarici əməliyyat bölmələri və bəsic qüvvələrini özündə birləşdirən möhtəşəm bir təhlükəsizlik təşkilatına çevrilib. Sepahın strukturu narazılığı əyalət səviyyəsində mərkəzləşdirilmiş komandalıqlarla nəzarət etmək üçün hesablanıb. Bu komandalıqlar Sepah, bəsic və lokal təhlükəsizlik qüvvələrini birləşdirir. Bəsic məhəllələrdə, məktəblərdə və iş yerlərində fəaliyyət göstərir, müşahidə, səfərbərlik və zor tətbiqi şəbəkəsi rolunu oynayır. Bu yolla ictimai qəzəb repressiya ilə udulur, rejim isə sosial təzyiqdən qorunur. Daxildə keşikçilər iqtisadi və pialtiki baxımdan da güclənib, böyük şirkətlərə nəzarət edir, əsas sektorları ələ keçirir və maliyyə müstəqilliyi qazanır. Bunlar hamısı Xameneyinin əmri ilə baş verib və məqsəd Sepahı öz sisteminə bağlamaq idi. Buna görə də Keşikçilər Korpusu ali rəhbər və beytlə sıx bağlı qalır və onun yaşamı Xameneyinin sisteminin davamından asılıdır. Bu üç qat Xameneyini əhatə edir və birlikdə rejimi və onu yaşadan mexanizmləri təşkil edir. İnsan bədəni metaforası ilə desək, Xameneyi başdır, beyt bədənin gövdəsidir və sistemi koordinə edir. Rejimin iki əli isə Sepah və ruhani şəbəkədir. Biri hakimiyyəti zorla qoruyur, digəri ona dini legitimlik verir. Onların altında isə hökumət və ictimai idarəetmə strukturları dayanır. Sistemi dəstəkləyən, lakin yönləndirməyən bir qatdır. Nazirliklər, bələdiyyələr və xidmət göstərən qurumlar gündəlik idarəetməni həyata keçirir və normal dövlət görüntüsünü saxlayır. Amma real güc onların əlində deyil. Bürokratiya cəmiyyəti idarə edir, lakin rejimi idarə etmir. Bu struktur xalq narazılığının elita daxilində parçalanmaya çevrilməsi ehtimalını ciddi şəkildə azaldır. Etirazlar təhlükəsizlik qüvvələri tərəfindən yatırılır, ruhani diskursla əsaslandırılır, ali rəhbərin ofisinin nəzarətində olan təbliğat aparatı ilə gizlədilir və bürokratik rutinlərdə udulur. Hakimiyyət mərkəzləşmiş, izolyə olunmuş və yaşamı birbaşa mərkəzin qorunmasından asılı olan institutlar tərəfindən müdafiə olunur. İranın siyasi gələcəyi ilə bağlı hər hansı ciddi qiymətləndirmə, inqilabi analoqlardan və ya qaçınılmaz çöküş gözləntisindən yox, məhz bu strukturdan başlamalıdır.